Xəzər dənizinin İran İslam Respublikasına mənsub hissəsində Azərbaycan və İran İslam Respublikası ordusunun hərbi dəniz qüvvələrinin bir qrup şəxsi heyəti və gəmisinin iştirakı ilə Azrex 2024 birgə taktiki təlim keçirilib. Əvvəlcə dənizdə axtarış xilas etmə təliminin məqsədi və icra olunacaq tapşırıqlarla bağlı brifinq təqdim edilib. Qarşılıqlı müzakirələr aparılıb. Azərbaycan-İran hərbi əməkdaşlığını möhkəmləndirmək məqsədi ilə keçirilən təlimdə gəmi qəzaları zamanı xilas etmə və tibbi yardım tədbirlərinin həyata keçirilməsi, axtarış xilas etmə əməliyyatları və gəmi təhlükəsizliyinin təmin olunması üzrə fəaliyyətlər icra edilib. Təlimin müxtəlif mərhələləri üzrə qarşıya qoyulan tapşırıqlar hərbi dənizçilər tərəfindən yüksək peşəkarlıq nümayiş etdirilməklə yerinə yetirilib.